Biletler falan da ben de imzaladım. İstin taksiyonun yayılmamasının bağlı. Ve etraflı məlumat verə bilmirəm. Sadəcə deyə bilərəm, 3 saatdan yuxarı dindirilmə yetdi. Yəni, heç bir təzik, heç bir təsir olmadı. Biletler falan da suallar verilirdi. Biletler falan da suallar cavablandı. Əgər telefonda, məsəl üçün, müəyyən məlumatlar çıxış olsa, onlar da çağırıla bilər. Telefon parolu zaten var ya bunlarda, bizim girişi de, giriş bunlarda çizmektedir. Sadece WhatsApp'ın parolunu aldılar, WhatsApp yazışmalarını alacaklar. Telefonun götürülmesiyle bağlı, WhatsApp'a ulaştırma bağlı işte, təqdim edilmiştir. Yani telefonun içinde olan məlumatlarla, eğer telefon alınırsa, artık qaldı ki, şəxsi məlumatlar deyilir. Məsəl üçün, o səs yazmalar, telefon danışıqlarını izləmək və yaxud digər post yazışmalarını izləmək və s. O düzdür, hə, məhkəmənin qərarı məlumatlardır. Amma burada bu telefonun içində olan məlumatlardır. Mən digər kurlar arası baxana bilərdim. Deməli, ayın 23-ü zəng vurdular və telefonun üçün gəlməyini dedilər. Bəzi vəkillə filan əlaqəli, yəni mən əlaqəli məsələlərə görə 25-inə keçirdik. Tarixi saat 10:45-də başladı. Hardasa 3-ə qalmışdı filan, belə bitdi. Belə, ümumi suallar verildi, sintaksiyada olduğu üçün detallara deyilməyəcəm. Amma ümumi olaraq yenə suallar verildi, bəzi suallar. Suallar yarandığı üçün dedilər ki, yəni telefonun hərəkəti verildi.